3 сентября президентом Азербайджанской республики Ильхамом Алиевым был устроен официальный прием в честь находящегося в стране с официальным визитом президента Турецкой республики Реджепа Тайипа Эрдогана. Главы государств выступили на приеме. Hürmetli cənab prezident, əziz qardaşım, bu gün çox əlamətdar bir gündür. Qardaş ölkənin prezidenti, əziz qardaşım, Azərbaycana rəsmi səfərə gəlmişdir. Bu səfərin işində iştirak edən dostlar bu gün bizimlə bərabərdirlər. Artıq təkbətək görüşdə, geniş tərkibdəki görüşümüzdə geniş fikir mübadiləsi aparılmışdır. Mətbuata, bəyanatda da biz gördüyümüz işlərlə bağlı, eyni zamanda gələcəkdə görüləcək işlərlə bağlı öz sözlərimizi demişik. Bir daha yekun olaraq demək istəyirəm ki, səfərin çox gözəl nəticələri vardır. Səfər çox uğurlu keçmişdir və əminəm ki, Türkiyə-Azərbaycan dostluq, qardaşlıq əlaqələrinin inkişafına bu rəsmi səfərin çox böyük dəstəyi olacaqdır, onlara böyük təkan verəcəkdir. İndi isə çox xoş bir mərasimdə biz toplaşmışıq. Mənim əziz qardaşım Rəcəb Tayyip Erdoğan 11 ildir ki, Türkiyəni inamla idarə edir. Biz Azərbaycanda Türkiyəni çox sevirik. Və Azərbaycanda belə bir insan tapılmaz ki, Türkiyəni öz doğma vətəni kimi sevməsin. Ona görə Türkiyənin uğurlarına öz uğurlarımız qədər biz sevinirik. Və son 11 il ərzində Türkiyə çox böyük və şərəfli bir yol keçmişdir. Bunun da bir səbəbi var, daha doğrusu bir səbəbkarı var, mənim əlim qardaşım. Biz hamımız yaxşı bilirik ki, əziz qardaşım, hakimiyyətə gələnə qədər Türkiyənin vəziyyəti o qədər də ürək açan deyildi. İqtisadi böhran yaşanırdı, siyasi böhran da yaşanırdı. Türkiyə böyük borc içində idi, beynəlxalq maliyyə qurumları müəyyən dərəcədə öz iradəsini ortaya qoyurdular, diktə edirdilər və Rəcəb Tayyip Erdoğanın sayəsində, onun fəaliyyəti nəticəsində iqtisadiyyatda bütün xoşa gəlməz hallara son qoyulmuşdur. Və Türkiyə inamla inkişaf etməyə başlamışdır və bugün iqtisadi inkişaf baxımından Türkiyə ön sıralardadır. Bir neçə il bundan əvvəl dünyanı, Avropanı böhran bürümüşdür, iqtisadi, maliyyə böhranı. Türkiyəyə bu böhran heç bir təsir etməmişdir. Çünki düşünülmüş iqtisadi siyasət aparılmışdır Türkiyə hökuməti tərəfindən və o siyasət ki, xalq tərəfindən dəstəklənirdi. Türkiyə bu illərdə böyük 20-lərin üzvünə çevrilmişdir. Bu tarixi nailiyyətdir və bu dünyanın aparıcı ölkələrini birləşdirən klubda ön sıralardadır. Bu da, necə deyərlər, göydən düşmə deyil, bu gündəlik fəal işlərin nəticəsidir. Xarici siyasətlə bağlı bugün Türkiyənin uğurları göz qabağındadır və Türkiyə indi nəinki bölgədə gedən proseslərə, dünyada gedən proseslərə öz təsirini göstərir, dünya miqyasında bir gücə çevrilmişdir. Və əlbəttə ki, bütün bu işlərin görülməsində birinci rolu mənim əziz qardaşım, Prezident Rəcəb Tayyip Erdoğan və onun yardımçıları, komanda üzvləri oynamışlar. Bu illərdə biz bərabər çalışmışıq 11 il ərzində və çalışmışıq ki, Türkiyə-Azərbaycan dostluğu, qardaşlığı daha da möhkəmlənsin. Halbuki, bu dostluq, qardaşlıq o qədər möhkəmdir ki, daha da bunu möhkəmləndirmək o qədər də asan məsələ deyil. Ancaq biz çalışmışıq ki, tarixdən gələn, əcdadlarımızdan gələn sifariş əsasında və bizə verilən vəsiyyət əsasında biz ölkələrimizin arasındakı birliyi daha da möhkəmləndirək. Son illərdə
enerji layihələri, sərmayə layihələri, nəqliyyat layihələri və digər layihələr nəinki bizi bir-birimizə daha da sıx bağladı, eyni zamanda bölgəyə çox müsbət təsir göstərdi. Çünki bizim bütün təşəbbüslərimiz, istər siyasi, iqtisadi, enerji, nəqliyyat bölgəyə də fayda gətirir və bizimlə əməkdaşlıq edən ölkələr də bundan fayda götürür. Bizim siyasətimiz xoş niyyətlidir. Biz öz maraqlarımızı və əgər belə demək mümkündürsə, təsir dairəmizi əməkdaşlıq üzərində qururuq. Yəni, biz həmişə hazırız ki, başqa ölkələrə kömək edək, öz yardım əlimizi uzadaq. Yəni, bu xoş niyyət bizi fərqləndirir. Və son illər ərzində Türkiyə-Azərbaycan birliyi dünya miqyasında ən az regionda həll edici faktora, amilə çevrilmişdir. Əminəm ki, bundan sonra da Türkiyə və Azərbaycan xalqlarının iradəsi ilə biz hələ çox işlər görəcəyik. Son prezident seçkilərində, bax, dediyim bütün bu məsələlər Türk xalqı tərəfindən bir daha qeyd edildi və əziz qardaşıma verilən səslər, görülən işlərə verilən səslər. Xalq hər şeyi görür, bizdə atalar sözü var, xalqın gözü tərəzidir, hər şeyə düzgün qiymət verir. Türk xalqı düzgün qiymət vermişdir, Azərbaycan xalqı da düzgün qiymət vermişdir və bugün bu tarixi səfərdə mən əziz qardaşımı Azərbaycan dövləti adından Azərbaycan dövlətinin ən ali mükafatı olan Heydər Əliyev ordeni ilə təltif etmişəm və istəyirəm indi bu yüksək mükafatı sizə əziz qardaşım təqdim edim. Было зачитано распоряжение президента Азербайджанской республики Ильхама Алиева о награждении президента Турецкой республики Реджепа Тайипа Эрдогана орденом Гейдар Алиев. Азербайджан республикасының президентин сәрәнҗамы. Азербайджан республикасы конституциясының 109-cu маддәсенең 23-cü бәндин рәхбәр тутарак карара алырам. Türkiye Cumhuriyeti ile Azerbaycan Respublikası arasında dostluk, qardaşlıq əlaqələrinin möhkələndirilməsində və inkişafında xüsusi xidmətlərə görə Türkiyə Cümhuriyyətinin Prezidenti Rəcəb Tayyip Erdoğan Heydər Əliyev ordeni ilə təltif edilsin. İlham Əliyev Azərbaycan Respublikasının Prezidenti. Президент Азербайджана Ильхам Алиев вручил президенту Турции Реджепу Тайипу Эрдогану орден Гейдар Алиев. Saygıdeğer kardeşim, baba yadigarı diyeceğim. Çünkü Haydar Baba ile bizim çok anlamlı başbakanlığım döneminde bir görüşmem olmuştu. İlham kardeşimle zaten o zaman tanışmıştım, hatırlıyorsun. Evet, evet. Ve o günden tabii böyle bir miras var. Ve o günden bugüne böyle bir geliş var. Ve hamdolsun Azerbaycan bir taraftan büyüdü, Türkiye bir taraftan büyüdü. Ve bugünleri gördük. Bugünleri görmeyi bizlere lütfeden Allah'a hamdolsun. Ve tabii milletlerimiz bu noktada güçlü bir şekilde gelişiyor. Bugün kişi başına milli gelirin 8000 dolara doğru yürüdüğü bir Azerbaycan var. Nerelerdeydi, şimdi nereye geldi? Türkiye aynı şekilde 11.000 dolara doğru yürüyor. Böyle bir Türkiye var. Tabii bunlar bizim hep iftihar vesilemiz. Ama bunlar bizim için yeterli değil. Bunu daha da ileri inşallah taşıyacağız. Artık biz de 20.000, 25.000, 30.000 dolarları yakalayacağız. Bu irade Azerbaycan'da da var, Türkiye'de de var. El ele vereceğiz. Dayanışma halinde olacağız. Ve ben bugün gerçekten Haydar Aliyev şeref ödülüyle ödüllenmekten duyduğum
iftiharı, mutluluğu ifade edebilecek söz bulmakta zorlanıyorum. Kendisini rahmetle anıyorum ve bize bunu layık gören İlham Aliyev kardeşime de çok teşekkür ediyorum. Azerbaycan halkına çok çok teşekkür ediyorum. Birliğini, beraberliğini Rabbim daim etsin diyorum.